Daşkənddə Azərbaycan Dövlətçiliyi Tarixi Muzeyi yenidən qurulub. Muzeydə keçirilən ilk tədbir isə Azərbaycan Xalq Cümhuriyyətinin 100 müstəqilliyimizin bərpasının 27-ci il dönümünə həsr olunub. Daşkənddə Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzindəki Azərbaycan Dövlətçiliyi Tarixi Muzeyi yenidən qurulub. Muzeydə Azıq Mağarası, Qobustan, İçəri Şəhər Abidələr Kompleksi, Göy Məkid, həmçinin Qarabağ bölgəsindəki tarixi abidələrin maketləri nümayiş etdirilir. Burada həmçinin əmək alətləri və çoxsalı eksponatların yer aldığı ənənəvi Azərbaycan kəndlisinin evi adlı güşədə yaradılıb. Azərbaycan Xalq Cümhuriyyəti və müstəqil Azərbaycana aid tarixi xəritələr, ölkəmizin uğurları, həyata keçirilən nəhəng layihələrlə bağlı zəngin materiallar da ziyarətçilərə təqdim edilir. Muzeydə Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən və dünyanın ən nəhəng layihələrindən biri olan Bakı-Tiblisi-Ceyhan əsas ixrac neft kəməri, eləcə də Bakı-Tiblisi-Ərzurum qaz, Bakı-Tiblisi-Qars dəmir yolu layihəsindən bəhs edən xüsusi bölmə də yaradılıb. 100 yaşlı Cümhuriyyətimiz adlı fotosərgi də maraqla qarşılanır. Heydər Əliyev adına Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov muzeyin açılış mərasimində xalqımızın qədim tarixi, maddi mədəniyyət abidələri, zəngin adət-ənənələri, ədəbiyyatı, incəsənət və musiqi mədəniyyəti haqqında danışıb. Qədim tarixi köklərə, dövlətçilik ənənələrinə malik Azərbaycanın əsrlər boyu öz maddi və mənəvi irsini, milli dəyərlərini qoruyub saxladığı xüsusi vurğulanıb. Özbəkistan Milli Elmlər Akademiyasının Dövlət Tarix Muzeyinin direktoru Professor Cənnət İsmailova bildirib ki, yenidən qurmadan sonra muzey yeni eksponatlar və kompozisiyalarla zənginləşdirilib. Azərbaycanın həm tarixi, həm də zəngin mədəniyyəti ilə Özbəkistanda böyük maraq və sevgi yaratdığını deyən Özbəkistan-Azərbaycan Dostluq Cəmiyyətinin icraçı direktoru Professor Erkin Nuriddinov, Özbəkistan Qadınlar Komitəsinin baş eksperti Cəmilə Şirmuhammedova muzeyin yerli cəmiyyət üçün əhəmiyyətindən bəhs ediblər. Tədbirin sonunda Özbəkistan Dövlət Tarix Muzeyi ilə Mədəniyyət Mərkəzi arasında əməkdaşlığa dair memorandum imzalanıb. Fadil Paşayev, Firuzə Nadir, Səmayə Quliyeva, Mədəniyyət Xəbərləri.